Bakıda 2 avtomobil yanıb. Fövqəladə Hallar Nazirliyindən oxuza verilən məlumata görə hadisələrdən biri Nizami, digəri isə Qaradağ rayonlarında baş verib. Nizami rayonunda BMW markalı mini avtomobilinin mühərrik hissəsi alışıb. Yanğın söndürənlər avtomobilin qalan hissəsini alovdan qoruya biliblər. Qaradağ rayonunda isə Mercedes markalı mini avtomobilinin salon hissəsi qismən yanıb. Bu nəqliyyat vasitəsinin də qalan hissəsi yanğından mühafizə olunub. Yanğınlar yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.